Salam hörmətli izləyicilər. Mən bu gün şəkil dili lüğət üzrə növbəti dərsi keçirəm və bu dərsimiz insanlar haqqındadır. İnsanlar ingilis dilində people deməyidi. Gəlin görək burada hansı sözlər olacaq. Girl - qız, boy - oğlan, woman - qadın, man - kişi, baby - körpə, children uşaqlar youth cavanlar adults yetkinlik yaşına çatmışlar böyük insanlar elderly yaşlı insanlar yaşlılar friends dostlar bright cəlin qrum bay people da bayaq dediyimiz kimi insanlar Bu sözlərimiz bu qədər. Sağ olun, gələn görüşlərdə.